Salam əziz seyircilərim. Mən bu gün sizə toyuq əti, narla toyuq çığırtmalı plov bişirəcəm. Bunlar üçün bizə nə lazımdır? 1 kilo uzun basmati düyü. Duzlu ilıq suda bunu istağa qoymuşam. Bir hardasa bir yarım saat, 20 dəqiqə belə istağa qoyun. Sonra hardasa 2 dənə böyük narın dənəsi. İndi narın sezonu da çox gözəl çıxacaq. Toyuğun bu hissələrini götürmüşəm. Buna nə deyirlər? Bu dibi deyirlər, nə deyirlər? Bilmirəm. Hardasa 1 kilo olar. 4 dənə soğan. Sonra kərəyağı, aşımızı dəmə qoymaq üçün. Sarı kök, istiot və duz. Bu qədər. İndi mən bu toyuğun ətini qoyacam, bir buğum qaynasın. Qaynayandan sonra soğana tökəcəm. İndi başlayırıq soğanlarımızı qovurmağa, doğramağa. Çünki onları qovurmaq lazımdır. Kərə yağını qoyuruq soğanımızı qızartmaq üçün. Kərə yağında nə qədər deyim sizə ki, qoyun, yəni düzgün deyil. Biri yağlı sevir, biri yağsız sevir. Amma plov yağı sevir də. Biraz da duru yağ əlavə edin ki, bu kərə yağı yandırmasın qazanın dibini. Bunu biraz ölçüyəndən sonra ətimizi tökəcəyik içinə. İndi qoyuruq, soğanımız biraz ölçüsün. Yəni biraz qızarmasın, biraz ölçüsün. Suyumuz qaynadı, indi ora tuz əlavə edirik. Bir dənə də sizə məsləhət verim. Olur bir də görsən tuz əlimizdən qaçır düyüyə. Onda onsuz da düyünün üzərindən biraz soyuq su axıdırıq da. Onda suyu biraz çox axıdım. Onda duz gedəcək deyilə. İndi düyümüzü bura əlavə edirəm. Gözləyək. Düyümüz yumuşalanda süzəcəyik. Görürsünüz. Ətimizi bir buğum qaynatdım, o suyu tökdüm, sonra onu tökdüm soğanımızın içərisində. Bax, soğanımız da azca ölüb, yəni qızarmıyor. Belə olanda qəşəng olur, dadlı olur. Bu ətə biraz duz əlavə etmişdim. İndi yenə üstündən biraz duz əlavə edirəm. Soyuq su axıdanda deyirlər, düyü dənəvər olur. Yəni, soyu bir-birinə yapışmır. Sonra qoyaq qazanımızı, düyümüz orada süzülsün. Qazanımızı qoyaq dibi biraz qurusun. Qazmağı şeyinə edirəm, yəni xəmir yoğururam. Amma bu dəfə yoğuranmadım. Çünki vaxtım yoxdur, axşama yeməyə çatdırmalıyım. 2 dənə yumurta, yarım xama. Yarım stəkan süt, biraz duru yağ, bir də un əlavə elədim, belə bir məhlul düzəltdim, indi onu tökəcəm qazanımızın dibinə. Qazmaq əvəzi. Qazanımızın dibindən su çəkildi, biraz bura duru yağ əlavə edək. Sonra o qarışığı tökək bura. Gözləyək, bu biraz bərkisin, sonra düyümüzü tökərik. Bunu yayaq bu dibində. Bayaq bura istiyot dövmək yadından çıxmışdı, biraz istiyot əlavə edirik. Biraz sarı kök əlavə edirik. Soğanı çox-çox qızartmaq lazım deyil, onda yaxşı dadmır. İndi bura narımızı əlavə edirik. Bu
Qazmağımız bərkidir. İndi düyümüzü əlavə edirik qazanımızın dibinə. Düyünü mən götürəndə düyünü ki belə əzirəm, onda çox da qoymuram onu yani bişsin. Biraz lap az bərk götürürəm də, yani çiğ götürürəm. Qoyaq biraz dəmlənsin. Sonra sarı kök ve yağımızı əlavə edirik. Çırpmamız artık hazır. Altını keçirebilir. İndi kaldı bir dənə plovumuz. Plovumuzun üzerine kere yağlarımızı koyuruq. Ve biraz daha sarı kök əlavə edirik. Baba, bu ayakkabı yoktu. Sonra yeniden koyuruq dəmi. Dəmə qoyarkən altına dəmiriniz varsa dəmir qoyun. Yoxdursa çox zəif edin altını. Plovumuz hazırdır. Nuş olsun. Çox dadlıdır, inanın mənə. Kanalımıza üzv olmağı unutmayın. Mənə mesajlarınızı yazın. Bişirdiyiniz vaxt yazın ki necə çıxdı mənim reseptimlə. Çox sevinərəm. Çox sağ olun. Diqqətinizə görə sizə təşəkkür edirəm.